Ukraynada müharibə getdikcə alovlanır. Döyüşlərin 70-ci günüdür. İndi Kiyevə bağlanır xüsusi müxbirimiz Amal Alışarlı. Həmişə olduğu kimi son məlumatları verəcək. Amal, axşamınız xeyir. Amal, əsas döyüşlər hansı istiqamətdə gedir və müharibənin simvollarından birinə çevrilən Azovstalda son vəziyyət nədir? Salam Mümtaz, axşamınız xeyir. Bəli, 70 gün əvvəl paytaxt Kiyevə hücumla başlanan müharibə bugün Ukraynanın Rusya sərhədi boyu bölgələrində və Kırım yarımadasına yaxın rayonların ərazisində gedir. Elə əsas döyüş əməliyyatları da o bölgələrdə müşahidə edilir. O ki qaldı müharibənin simvollarından olan Azov Milli Qvardiyasının aqibətinə. Günün ikinci yarısında Müdafiə Nazirliyinin humanitar məsələlərlə bağlı onlayn briefingi keçirildi. Orada qeyd edildi ki, gün ərzində Donetsk vilayəti ilə rabitə bağlantısı kəsildiyi üçün həm Mariupol şəhəri ilə, həm də oradakı qvardiyanın komandanlığı ilə əlaqə yaratmaq heç cür mümkün olmadı. Donetskə texniki humanitar yardımın göndərilməsi də, oradan hərbçilərin və çətin vəziyyətdə qalan mülki insanların təxliyəsi də növbəti günlərə təxirə salındı. Bugün Donetsklə işləmək mümkün olmadığı üçün. Digər tərəfdən Ukrayna Silahlı Qüvvələri qərargahı döyüş əməliyyatları ilə bağlı interaktiv məlumatları paylaşdı. Foto görüntülərlə dəstəklənən məlumatlara görə gün ərzində aparılan əməliyyatlar nəticəsində Ukrayna ordusu Xarkov, Donetsk və Xerson vilayətlərində irəliləyişlərə nail olub. Toplamda 20-yə yaxın yaşayış məntəqəsində nəzarətin tam bərpa edildiyi bildirilir. Luqanskda isə hərbi vəziyyət stabil, ağır olaraq qalır. Vilayətin Severodonetsk və Lisiçansk rayonları istiqamətində Rusiya ordusunun hücum həmlələri bugün də müşahidə edildi. Təxliyə Donetskdə baş tutmasa da, Zaporojye və Xarkov vilayətlərindən əvvəlcədən açıqlanmış istiqamətlər üzrə qatarlarla qismən də olsa əhali təhlükəli bölgələri tərk edə bildi. Paytaxtda isə nisbi sakitlikdir. Kiyev vilayəti və döyüş bölgələrinə yaxın digər iri şəhərlər Ukrayna ordusunun tam nəzarəti altındadır. Kiyevdə ictimai həyat canlansa da, dinamika günü-gündən canlansa da, şəhər hələ ki ordunun nəzarətindədir. Şəhər içi təhlükəsizlik işləri, hərbi blokpostlar, barikadalar və fərdi yoxlamalar əsasında həyata keçirilir. Ukraynada son xəbərlər, günün əsas xəbərləri bunlar idi Mümtaz. Buyur. Çox sağ olun Amal, ətraflı məlumat üçün təşəkkür edirik sizə.